Çin'in Chengdu şehrinde geçirilen 31. Dünya Yay Üniversiyadası'nda daha bir judoçumuz medal kazanıp 73 kilogram çeki derecesinde çıkış eden Reşit Məmmədəliyev mübarizeye 8'de 1 final mərhələsindən qoşulub. Bu mərhələdə idmançımız İspanyalı Aitor Alonso'nu İpponla məğlub edib. Məmmədəliyev 4'de 1 finalda İtalyan Eduardo Mella'dan üstün olmağı bacarıb. Finala gedən yolda isə judoçumuz Mongolistan'dan olan Uranbayar Odger ilə qalib gəlib. Həll edici qarşılaşmada isə Yapon Tatsuki Ishara'ya məğlub olan Reşit Məmmədəliyev Universiadanı gümüş medalla başa vurub. Kommunikatorlar üzərində çox qabaqlayırdı məni. Başqa cür planlaşdırmışdım, amma imkan vermədi bunu güləşməyə. İnşallah bundan sonra daha yaxşı hazırlaşıb belə rəqiblərin üstünə daha yaxşı nəticələr əldə edərəm inşallah. Bəzi rəqiblərimi öncədən tanıyırdım, təlim məşqlərdən, yarışlardan. Onların güləş stilindən tanış idim. Müəllimlərlə özüm də həmin o onların güləşinə uyğun taktika qurduq və onları kesə bildiyim. Qeyd edək ki, 31. Ümumdünya Yay Universiadası avqustun 8-inə dək davam edəcək.